Tərtər -tər işi ilə bağlı həbs olunan Rahib Məmmədovun kimliyi ilə bağlı bəzi məlumatlar məlum olub. Apa TV xəbər verir ki, Rahib Məmmədov həbs olunana qədər Ədliyə mayoru rütbəsində hərbi hüquqşünas kimi xidmət edib. O həmçinin Rahib Bəşər imzası ilə tanınan şairdir. Rahib Məmmədov Azərbaycan Yazıçılar Birliyinin üzvü, Qızıl Qələm və Azərbaycan bayrağı mükafatları laureatıdır. Onun həyat eşqi, sevgi, dünya Zirvəyə doğru adlı kitabları nəşr olunub. Xatırladaq ki, Rahib Məmmədov tærtər işi ilə bağlı həbs olunub. O, Cinayət Məcəlləsinin 145.3, 293.2, 341.2.2 və 341.2.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmə qərarı ilə həbs qəti imkan tədbiri seçilib.